Biz gelmişik Qubah Çartepe kent sakini şehit Gizir Məmmədov Ürfan Çingiz oğlunun evine geldi ve bu günleri artık onun il dönümüdür. Artık bir ildir ki valideynleri, yaxınları, onu tanıyanlar artık il dönümünü qeyd edecek. Ve biz de istedik ki bugün gelin ve bizim Ürfan haqda bilmediklerimizi onun valideynlerine birgə onlara dinleyerek ve bir yerde hürmetle anaq. Ruhun şad olsun. Benim oğlum 1994-cü ilin 28-ci günü Danadan olmuşdur. Orta məktəbi bitirdikdən sonra hərbi xidmətə getdi, gəldi. Məndən xahişlədi ki, hərbiçi olum. Dedim, yox, çox həvəsi var idi uşaq vaxtından da. Mənə çox dedikdən sonra axır razılıq verdim. Getdi, kurs keçdi, Kizirli məktəbini keçdi. Kizir kimi fəaliyyətə başladı en sayılı hərbi hissədə. Çox gözəl, çox belə mehriban bir uşaq idi. İşləri də qəşəng. Müharibə başlamağından heç xəbərimiz də yox idi bizim. İldi gəlib çatdı. 26-cı müharibə başlamamışdan zəng edib, qardaşından halallıq da istəyib. Biz də bilməmişik. Biz 27-ci bilmişik. Uşaqların dediyinə görə çox qəhrəmancasına vuruşub. Həddən artıq hələ elə ün qabağda gedirdi. Bütün şəhidləri Allah rəhmət eləsin. Ay 28-ci mən 12-nin yarısında danışandan sonra 1-2 saat uşağın simafir gülləsinə toş gəldi. Şəhidli zirvəsinə ucaldı. Bir ata kimi
yanır, içimiz yanır, bəli. Çox pis kədərdir, ağrıdır. Aman indi şəhiddir, vətən uğrunda, torpaq uğrunda şəhiddir, hər gecə qismət olmur. Onun uşaqlıqdan ağrısı var idi, niyə görə? Hələ birinci Qarabağ müharibəsində qardaşım da itkin düşdü. Heç hələ indi də tapılmadı, sonradan şəhiddir, tazı verdi. Hələ onu istəyə-istəyə deyir, mən hərbiçi olum, deyir, əmmi qısasını alacağım. Hətta müharibə başlayamamışdım hələ. Yağın bilmirmi, hələ deyir ki, uşaqların yanındadır. Müharibə başlasa birinci əmmi qısasından başlayacağım deyə. Taliyi belə gətirdi. Hər bir valideyn üçün ağırdı. Çox həddən artıq, qoyulub itkisi Allah heç kimə qismət eləməsin. Çox ağır, çox, çox həddən artıq. İni çəkib qutarmaq olmur, dövrə ildir, bir il. Dünyanı bilmədik ki, danışdı, güldü. Hər saniyənin bir hökmü var. Vətən uğrunda, torpaqlar uğrunda. Əmisi nə olur, əmisi qanın yerdə olur. Çox yaxşı, ağımlı, tərbiyəli bala idi Orxan. Anacağlı, ata-anan qayğısı, qədri bilən bala idi. Nə deyim, çox da sözüm, valla deyə bilmiyəm. Yaxşı balaydı da, bir sözünü nə deyim. Güzəl balaydı, tərbiyəli idi, qanacaqlı idi. Çəkiləsi dərddəki, ağır dərddir. O qədər sözüm var, qurbancı, o qədər sözlər deyirəm ki. Deyə bilmədəm. Allah Orfan, sənə qurbanlar deyərəm, belə bu ana bala. Mən ölərdim deyərdim Orfanımca, vallahi ölərdim mən balamca. Mən çox istəyirdi balam, bir dənə anam var deyirdi mənə, can balam. Nə deyim mən Orfanımca, çox deyərəm. Kaş toyu nazırlaşardım, gör il nazırlaşadan balam ki mən. Necə deyim mən bu, necə hazırlaşım, necə əlim kitsə o ki mən, neyim mən. Arzular qaldı rəqində balamın, mənə nələr deyərdi, ay Allah, ayana belə eləyərəm, hər eləyərəm. Mərci toy eləyərim, maşın alaram, nələr deyərdi ki mənə, necə dərdəşərdə oturub mənə. Başqa cürəb olayı deyə, başqa deyib çatdıra bilmədəm ürəyimə. Gürsəş nələr eləyəcəm, ayanam deyirdi mənə. Çox ağıllı idi də, nə bilmək, vallahi bilmədəm. Nədən oldu, neş oldu. Gözüm yaşlı oldu, yol gözlədim, maşın gələndə gördüm ki, bəlkə uşağım gələr. Yuxuda yatanda dedim, valla bir yuxuda görsəydim. Dedim, ay valla, nə çıxdın sən? Ay Orfan, nə çıxdın? Çıxdın, əmivi tapıb getirərdin də, sən də nə çıxdın o yanına? Həmçə olanı daşıdım, valla, nə bilir. Yolun gözlədim, bəlkə gələr,
bəlkə bir surağı çıxar. Kütdünsə əmivi tap getir, əmivi səni qıytaraydı yoldan. Neç kütdün, can bala neç kütdün, öyle hemşularını daşıdım. 1993 dekabrində künürlü yazılıb, kütdü. 23-də girdilər deydi, indi eşit doğma görüdür, yandışı yoldaşı, girdilər deydi döyüşə. 13-də də ki, xəbər gəldi ki, belədir. Gittiler, axtardılar, tapmadılar. Üzüm de gitmişim, tərtərəcə gitmişim. Dalınca, baxım varsa oralarda diye. Geldi, 30 yıldır güclüydüm. Gəlib Allah təhlilə bir şey çıxardı. Nevimi de məğabamı çıxardı. Güclüyüsə bu da güclü. Gecə gündüz ulağımı daşıdım. Allah bala. Yatadan saat 2-3-4-4-4. Ancaq onların şəkillərinə baxadım, telefonda baxadım. Neyini? Birinci Qarabağ müharibəsində artıq nənə, ana deyək, öz evladını 30 ildir ki itkin düşmüşdü. Sonra isə onun şəhidlik statusu verdilər və nənə indi isə ikinci Qarabağ müharibəsində olan bizim şəhidimiz Ürfanı artıq şəhidlik zirvəsinə ucalıb. Düzdür, bu ağır itki, iki ağır itki oldu nənə üçün. Amma isə nənə bir fəxri var ki, nəvəsi Ürfan işğal altında olmuş torpaqlar uğrunda artıq şəhid oldu və onun qanında var ki, çünki o hələ əmisinin qisasını aldı və işğal altında olmuş torpaqlarımızı artıq azad etdi. Mən Urfanla silahlı qüvvələrin tərs mərkəzinə sənədlərimizi bir yerdə vermişik. Həm yaxın dost olmuşuq, yaxın yoldaş olmuşuq. İlk belə tanışdığımız, dostluğumuz oradan başlayıb. Təlim-tədris mərkəzini bitirdikdən sonra biz gizli rütbəsi alıb Ensali hərbi hissəyə xidmətə yola düşdük. Orada da xidmət yolumuz bir yerdə davam elədi. Həm yoldaşlığımız, dostluğumuz, yaxın belə yoldaşlığımız olub. Və xidmət dövründə demək olar ki, bütün günümüz birlikdə keçib, yəni yaxın bir dost kimi, iş yoldaş kimi, yoldaş kimi döyüşə də həmsinin birlikdə yola düşdük. 26-cı günü yola düşdük, artıq 27-ci döyüş başlayırdı. Biz bilirdik ki, döyüşə gəlmişik. Döyüş başlayanda artıq bizim yolumuz orada ayrıldı. Bizə fərqli-fərqli istiqamətlərə getməli olduq. Elə 27-ci günü axşam tərəfi mən yaralandım. Mən oradan qaydanda, elə bir yaralı halda çıxanda, yoldaşlar mənə kömək edəndə Urfan gördü mənim o vəziyyətimi. Belə özü də bir anlıq pis olmuşdu, mənə elə görüb, o vəziyyətdə görüb. Mənə kömək elədilər, Urfan özü də mənə kömək elədi. Rahat olma, hər şey yaxşı olacaq, mənə təsəlli verdi. Gətirdilər məni, yola saldılar. Ondan sonra onlar irəliləməyə başladılar. Mən hərbi hospitaldaydım artıq səhəri günü, ayın 28-ci günü. Axşam sağlarıydı, sərf edəmirəmsə, mən artıq orada yoldaşdan əlaqə saxlayanda eşitdim, bildim ki, Urfan da artıq şəhid olub. Yəni, düzü bir anlıq inanmadım, elə indiyə kimi inanmıram ki, yəni Urfan yoxdur, aramızda yoxdur. Elə bilirəm ki, mən buradayam, o yenə də xidmətdədir, xidmətini davam elətdirir. Yəni, mənim üçün çox acıdır. Urfanın yoxluğu həqiqətən çox acıdır. Urfandan bugünkü gündə mənim özümün çəkdiyim bir neçə şəkillər var burada. Onlara baxıram, elə bilirəm ki, elə indi çəkmişəm də onları. Urfan gözümün qabağındadır. Orada gülümsəyərək düşdüyü şəkildir, onu özüm çəkmişəm. Orada bir neçə şəkilləri var ki, onlar mənim çəkdiyim şəkillərdir. Bugün xatirə kimi gözümün qabağındadır. Həmin an, o şəkili çəkdiyim an gözümün qabağındadır ki, elə bilirəm ki, Urfan yenə də aramızdadır. Mən özüm də yaralandım, özüm də qazi oldum. Bugün Urfan şəhidlik zirvəsində ucaldı, mən qazi kimi. Əsas odur ki, torpaqlarımız azad olundu. Artıq tam müstəqil bir Azərbaycana qovuşa bildik. Urfan kimi şəhidlərimizin sayəsində. Allah cəmi bütün şəhidlərimizə rəhmət eləsin. Tanıyaq Tanıdaq layihəsi olaraq bugün biz gəldik Quba şəhəri Çartəpə kəndinə.
Məmmədov Ürfan Çingizoğlunun evinə. Artıq il dönümüdür. Qəhrəman İgilimizin məkanı cənnət. Ruhu şad olsun. Bir evdə, bir ailədə iki şəhid. Mayıs Məmmədov artıq 1-ci Qarabağ müharibəsində itkin düşür. Bir neçə ildən sonra, 10-12 ildən sonra isə artıq şəhidlik statusu verilir. Amma 2020-ci ildə isə elə Mayısın qardaşı oğlu və Ürfan artıq şəhidlik zirvəsinə ucalır. Düzdür, bu ailə üçün elə özləri didiklərindən belə çıxır ki, çox ağır bir itki, ağır bir yükdür. Amma ki, nə etmək olar? Artıq Ürfan öz əmsinin qisasını alır və dediyi kimdə ki, qisasını alacağım əmi. Bunu hər zaman bildirir və elə belə də oldu. Qisasının yerdə qalmadı həm əminin, həm də ki, Ürfanın. Ruhun şad olsun, məkanın cənnət olsun.